Azərbaycan haqqında danışacağıq yenə. Faydalı qazıntılar, geoloji quruluş və s. İndi burada sizə göstərmək istədiyim Azərbaycanın sərhəddə yerləşən inzibati rayonlarıdır. Görürük ki, Balakən-Zaqatala Qax həm Rusiyaya çıxır, həm Gürcüstana. Şəki, Oğuz, Qəbələ, Qusarı, Xaçmaz. Buradakı digər 5 dənə rayon sırf Rusiyaya çıxır. Xaçmaz eyni zamanda Xəzər dənizinə. Burada Qubadır. Qubanı çox vaxt qarışdırırlar Qusarla. Elə bilirlər uşaqlar ki, Quba da çıxır Rusiyaya. Yox. Quba Rusiyaya çıxmır. Nə də Xəzər dənizinə çıxmır. Sonra bu tərəfdə Qazaxdır, Ağstafadır, Tovuzdur. Bu 3 rayon 2 ölkəyə çıxır. Ermənistan, Gürcüstan. Və burada 3 rayon, burada 3 rayon. Bu 6 rayon 2 ölkəyə çıxdı. Bu tərəfdən Gədəbəy, Daşkəsən, Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan. Bunlar da çıxır buradan Ermənistana. Zəngilan eyni zamanda İrana da çıxır. Bu tərəfdə Şahbuzdan başqa bütün rayonlar, gördüyümüz kimi Sədərəkdir, Şərur, Kəngərli, Babək, Culfa, Ordubad həm Ermənistan, həm İrana çıxır. İrana çıxanlar deməli Cəbrayıl, Füzuli, Beyləqan, İmişli, Biləsuvar, Cəlilabad, Yardımlı, Lerik, Astarı. Bax, Masallı, Lənkəranla Masallı İrana çıxmır. Lənkəran, burada Masallı, heç biri İrana çıxmır. Bu belə. Sonra bunları göstərdik. Xəzər dənizinə çıxanlar Xaçmaz, Şabran, Siyəzən, Xızı, Sumqayıt. Bax, Xızının da Xəzərə çıxışı var. Sumqayıt, Bakı. Amma Abşeron, buradan indi Sumqayıt çıxır o heç. Abşeron belə ümumilikdə, amma görürsünüz Xəzərdən uzaqdadır əslində. Salyan, Neftçala, Kürçay, Neftçalada gəlir tökülür Xəzərə. Bax, elə Neftçalanın xəritəsi də bir növ Azərbaycan xəritəsinə oxşadırlar. Burada qarğan dimdiyi. Elə yadda saxlayın ki, bax, bu dimdik kimi olan yer Neftçala, burada Kürçay tökülür Xəzərə. Masallı, Lənkəran da buradadır. Bunlar da Astara həmçinin çıxır. Hara? Deməli, Xəzərə. Və bizdə kapotaj keçmişdi ya ki, deməli, bir ölkənin ətrafında olan bir dəniz limanları arasındakı nəqliyyata kiçik kapotaj deyilir. Və Lənkərandan, yaxud buradan Bakıya, Bakının limanına gələn gəmi nə edir? Kiçik kapotaj eləyir. Amma Türkiyədə olsaydı, məsələn, bir neçə dəniz var axı ətrafında, o artıq sayılır böyük kapotaj. Nəysə, bu əlavə məlumat. Keçdik geoloji quruluşumuza. Baxın, Azərbaycanın deməli birinci yaranmağa başlayanda 400-450 milyon il bundan əvvəl ilk dəfə suyun üzünə çıxan yer, bu göy rəng su deməkdir. Yəni ki, Tetis okeanının altında olub axı ərazimiz. Sonra nə baş veribdir? Toqquşma olub, yuxarıdan Avropa tavası, aşağıdan da Afrika tavası toqquşub, dağ-əmələ gəlmə mərhələləri formalaşmağa başlayıb. Deməli, burada nə olub? Birinci alt paleozoy. Alt paleozoy hardadır? Görürsünüz Tovuzda. Tovuzda alt paleozoyda, deməli, Əsrik çay, Zəyəm çay, Tovuz çay. Burada alt paleozoy, Dərələyəzdə üst paleozoy süxurları yayılıb. Ən qədim süxurlar harda oldu? Dərələyəzdə, yəni Naxçıvanda, Tovuzda. Sonra, düşək aşağıdan baxaq. Burada daha yaxşı görsünür. Baxın, Zəyəm çay, Tovuz çay, paleozoyun süxurları ən qədim. Bir də Sədərək qalxmasında. Sonra, Triyas dövrünün süxurları. Ümumiyyətlə, necə idi altdan yuxarı sayanda? Paleozoy belə bölünürdü ki, deməli, paleozoyun dövrləri Kembri, Ordovik, Silur, Devon, Daşkömür, Perm. Bu 3 dənəsi, bu Kembri, Ordovik, bax, bu 3-ü alt paleozoydu, bu 3-ü üst paleozoydu. Alt paleozoy harda oldu? Tovuzda. Üst paleozoy süxurları harda oldu? Naxçıvanda. Bu belə. Sonra keçirik, paleozoy qutarır. Keçirik nəyə? Mezozoyun süxurlarına. Mezozoyda da mezozoyun dövrləri. Triyas, Yura, Tabaşirdir. Triyas süxurları hardadır? Ancaq Naxçıvandadır, görürük. Ancaq Naxçıvanda. Başqa heç harda Triyas yoxdur. Yura, Təbaşir hardadır? Böyük və Kiçik Qafqazın yüksək və orta dağlığı görürük. İkisi də hardadır? Orta və yüksək dağlıqda. Deməli, paleozoydan alt paleozoy, üst paleozoy, mezozoyun 3 dənə dövründən Triyas ancaq Naxçıvanda, Yura, Təbaşir həm Böyük Qafqazın, həm Kiçik Qafqazın orta və yüksək dağlığında rast gəlinir. Keçib Kaynazoya. Kaynazoy erasının da 3 dənə dövrü var. Paleogen,
neogen, antropogen. 3 dənə dövrü var. Paleogen olur harda? Paleogen deyən kimi ağlımıza gəlsin. Talış, bir də hara? Naxçıvan. Əsas 2 dənə yer. Talış, Naxçıvan. Ondan əlavə harda? Abşeron, Qobustan, Alçaq dağlığında. Bir də burada biraz var. Kiçik Qafqazda. Əsasən hara gəlir ağlımıza? Bax, yenə təkrarlayıram. Naxçıvan, Talış. Bəs neogen süxurları, neogeni belə bir pilus işarəsi kimi düşünsək, bax, bu pilus kimi düşünsək. Ceyrançöl, burada Acınoğur, Abşeron, Qobustan, Alçaq dağlığı. Əsasən buralar, bax, bu 3 yer. Ceyrançöl, Acınoğur, Abşeron, Qobustan, Alçaq dağlığı. Əsasən buradadır. Sonra 4-cü dövrdəki bütün Kür-Araz ovalığıdır gördüyümüz kimi. Lənkərandır, Samur Dəvəçi, Abşeron, Naxçıvanın düzləri. Bu da belə. Sonra bax, yenə burada bir dəfə də göstərək. Gəlin uşaqlar. Bax, paleogen deyən kimi ağla gəldi nə? Naxçıvan, Talış, Naxçıvan. Neogen deyən kimi pilus işarəsini yadda saxlayırıq. Pilus olan yerlər Ceyrançöl, Acınoğur. Burada deməli Qusar mailidə də biraz var. Abşeron, Qobustan, Alçaq dağlığı. Bu neogen. Sonra tektonik zonaları yaxşı bilmirsiniz. Bir dənə buna nəzər salaq. 5 dənə tektonik zona var. Vilayət başqadır. Deyək ki, bura Böyük Qafqaz vilayətidir. Abşeron da bura aiddir. Bura Böyük Qafqaz. Amma tektonik zona fərqli bir anlayışdır. Tektonik zona deyəndə bura ayrıca götürülür. Bura olur Ön Qafqaz. Baxın, burada yazılıb. Ön Qafqaz. Bura olur Böyük Qafqaz. Abşeron, Qobustan hara aiddir? Böyük Qafqaza. Buralar olur Kür çökməsi. Kür çökməsinə Kür-Araz ovalığındakı düzənliklər eyni zamanda Lənkərana aiddir. Kiçik Qafqaza, Kiçik Qafqaz vilayəti ilə yanaşı Naxçıvanın dağları, yəni Dərələyəzlə Zəngəzur, eyni zamanda Talış dağları da aiddir. Bir də burada Araz-Cavan platforması. 4 dənə düzənlik bir yerə qeyd edin. Sədərək, Şərur, Böyükdüz, Naxçıvan. Bu 4 dənə düzənlik aiddir Araz-Cavan platformasına. Bax, burada yazılıb. Burada 3 dənə düzənlik, yəni hansılar? Gürüstan, Yaycı, Ordubad. 3 dənə düzənlik Kiçik Qafqaza aiddir. Görürsünüz, sarı rəngdədir. O 3 dənə düzənlik burada yerləşir. Demək, Kiçik Qafqazın düzənlikləri deyəndə götürəcəyik buradakı 3 dənə düzənlik. Bir də burada Qarabağ vulkan yaylasında, burada Yazı yaylasında. Bu Cəyən incə hərəmi var ha burada. Onlar Kiçik Qafqaza aid deyil, qarışdırmayın. Onlar Kürə aiddir. Qanğayri çayda Kürə aiddir. Ceyrançöl, Acınoğurda, Lənkəran ovalığı da Kürə aiddir. Şirvan düzü də. Amma burada Ləngəbiz, Ələt, Dübrarzad var ya, o ki, Alçaq dağlıq. Onlar Böyük Qafqaza aiddir. Yaşma düzü var ha burada. Onu da qarışdırmırıq. Yaşma düzü aiddir Böyük Qafqaza. Yazı yaylası Kiçik Qafqaza. Onu da çox vaxt uşaqlar səhv salır. Sönmüş vulkanlar ümumiyyətlə. Alp-Himalay qurşağı ki var. Alp-Himalay qurşağında bir dənə İtaliyadadır fəaliyyətdə olan vulkan. Başqa heç harda fəaliyyətdə olan vulkan yoxdur. Nə bizdə yoxdur, nə İranda yoxdur, nə Ermənistanda yoxdur. Deməli, sönmüş vulkanlarımızdakı, deməli, Pəriçınqılı, Ayçınqılı, əsas bax bunlardır. Qızılboğaz, Gəlinqaya, Dəli dağıdır Qarabağ vulkan yaylasının ən hündür zirvəsi 3616. Əsas budur, bax, Qarabağ vulkan yaylası. Qızılboğaz, Gəlinqaya 3330 boyuydu. Qızılboğaz, bir də Böyük İşıqlı. Bax, bunların hündürlüyü var, deməli, Kiçik Qafqazın xəritəsində. Palçıq vulkanları harda çox yayılır desə, neftli qazlı ərazilərdə. Geyzerlər harda çox yayılırdı? Fəal tektonik ərazilərdə. Palçıq vulkanları isə neftli qazlı ərazilərdə. Azərbaycan endogen relyef formaları deyəndə, endogen nə idi? D-dadır. D daxilidə. Endogen deyəndə daxili, eksogen deyəndə xarici. Endogen daxilidir, yəni ki, tavalar toqquşubdur, dağ-əmələ gəlmə mərhələləri yaranıbdır. Bunları əzbər bilməlisiniz. Bazar düzüdür, indi bunu bir-bir demirəm, şəklini atacam qrupa. Sonra, Kiçik Qafqazda həmçinin. Bir dənə burada Böyük Qafqazda onu qeyd edeyim sizə ki, yan seslədə 2 dənə zirvədir. Şahdağ, Yarıdağ. Qalanları hamısı Baş Qafqazdadır. Yaxşı, bunu qarışdırmayın. Ən asanı Raqdandır. 4020. Raqdan burada yoxdur. Hə, var. Ən asanı Raqdandır. 4020-dir. Məsələn, açar məqam kimi deyə bilərəm ki, Bazarıyurtla deməli, Yarıdağ yaxındır hündürlükləri var. Yarıdağ 4116, Bazarıyurt 4126. Ən asanı budur, bir-birinə yaxın olanlar budur. 42-43 hamınız bilirsiniz Şahdağdır. İkinci ən hündür zirvə Zəfərdir.
Belə. Kiçik Qafqazda, bax bir də deyəcəyim odur ki, Qapıcıqda Kiçik Qafqazda yeganə qar xətti olan ərazidir. Çünki qar xətti 3900 metrdən keçir, Qapıcıqda 3904-dür. Sonra Murovdağın ən hündür zirvəsi Camışdır. Burada qı yazıb səhvdir. Bu olmalıdır Camış. Qarabağ Vulkan Yaylasının ən hündür zirvəsi Dəli Dağ 36-16. Qarabağ sıra dağlarınınki Böyük Kirs. Şüküdağ Dərələyəzinkidir. Bu da belə. Sonra eksogen relyef formaları nədir bəs? Eksogen relyef formaları xarici qüvvələrin təsiri ilə yaranan relyefdir. Məsələn, bizdə nələr var? Arid denudasiyon relyef formaları var. Arid denudasiyon hardadır? Abşeron Qobustandadır, Naxçıvanın düzənlikləri, Ceyrançöl, Acınoğur. Yarğan nədir, qobu nədir? Yarğan odur ki, qəfil leysan yağıbdır. Tutaq ki, Böyük Qafqaza. Belə bir yarğan əmələ gəlibdir. Sonra o quruyanda nəyə çevrilir? Qobuya. Testin sualı. Yarğanın son mərhələsi qobu adlanır. Bedlin pis torpaq deməkdir ingilis dilində. İşə yaramayan torpaqlardır. Burada nə əkin biçin eləmək olar ki, heç nə. Bu da hardadır daha çox? Yenə də Abşeron Qobustan, Ceyrançöl, Acınoğur, Naxçıvan, bunları misal göstərə bilərik. Kar nədir? Kardır, moren tirələridir, sirklərdir. Bunlar buzlaq relyef formalarıdır. Məsəl üçün, baxın, Tufan gölü deyə bilərik ki, məsələn, Tufan dağdadır, Tufan göl və buzlaq mənşəli gölümüzdür. Sonra Böyük Qafqazda Trok dərələri. Bax, bunlar buzlaqların yaratdığı relyef formalarıdır. Böyük Qafqazdadır, bir də Qapıcıqda, başqa heç yerdə yoxdur. Keçdik faydalı qazıntıları. Var, deməli, yanacaq faydalı qazıntılar, neft, məsələn, quruda hansı neft yataqları var, Bibiheybət, Pirallahı, Yasamal. Əsas burada fikir veririk, Muradxanlı Molla kəndi. Niyə fikir veririk? Çünki biz cavan ərazidəyik. Bizdəki neft qaz kaynazoy yaşlıdır, amma bunlar mezazoy yaşlıdır. Bunlar istisnadır, testdə bu ikisi düşür. Molla kənd, K-da, Molla kənd, Kürdəmirdə, Muradxanlı, I-da. Muradxanlı İmişlidə. Belə yadda saxladıq. Muradxanlı İmişli, K-da, Mollakənd, Kürdəmir rayonundadır. Sonra, dənizdə olan əsas neft yataqları Azəri Günəşli Çıraq. Əsas budur. Bu üçün yadda saxlayırıq. Burada ikisini yadda saxlayın. Mollakənd, Muradxanlı. Burada üçün. Azəri Günəşli Çıraq dənizdə olan əsas neft yataqlarımızdır. Qaz yataqlarını nətər yadda saxlayırıq? Baxın, Defsdən olanlar qurudadır. Qaradağ, Qobustan, Gürgənzirə. Şua, baş hərflərlə yadda saxlayırıq digərlərin. Ş, Ü, A. Bunlar da dənizdə olan Şahdəniz, Ümid, Abşeron. Sonra, yanırışist hardadır? Qobustan, İsmayılı, Quba. Diqqət eləyirik işarələrə. İncə qara üçbucaq nefti, əgər enli olsaydı, dəmir filizi olardı. İçi boş üçbucaq qazdır. Bu da tonqala oxşur. Baxın, tonqal işarəsi. Yanar şistə buradadır. Sonra, filiz faydalı qazıntılar. Atacam bunu da qrupa. Ona görə bir-bir demək istəmirəm. Sonra, qızıl yataqları. Kəlbəcərdə, Söyüdlü, Zod, Qızılbulaq, Gədəbəydə, Qoşa, Zəngilanda, Vecnəli. Sonra, polimetal yataqları, təkər diskinə oxşuyur, baxın işarəsinə. 2 dənə, 3 dənə yerdəydi. Bir Zakatala, Balakən tərəfdə, Filiz, Kater, Kastaq, Mazımçay. Bir Ağdərə rayonunda, Mehmana. Bir də ki, Şıda, Şərurda, Gümüşlü. Şıda, bunu yadda saxladıq. Qızılın işarəsinə baxın, elə Q hərfinə oxşuyur paşdi. Sadəcə olaraq yarısı belə-belədir, qaradır yəni. Dəmir filizi enli üçbucaq, Daşkəsəndə, Daşkəsən, Dəmiroğlu, Hamançay. Xrom elə X-ya oxşuyur, baxın. Xrom yatağı, Kəlbəcərdə Göydərə, Laçında İpək. Gədəbəydə mis yatağı, Qaradağ, mis yatağı. Misin işarəsinə baxın, Uzunsov üçbucaq. Kəlbəcərdə civə, civə ilə qızılın işarəsi oxşuyur. Bu civədir, içi dolu olanda qızıldır. Kəlbəcərdə ağ yataq, Şorbulaq, Löyçay, Laçında Gilgəsçay, Narzanlı. Alünit yatağı, Daşkəsəndə Zəylik, alünit yatağı. Alünit, alüminiumu xam maldır. Alüminium təbiətdə sərbəst halda yoxdur. Ona görə onu alırlar, deməli, müxtəlif filizlərdən. O-da, baxın, molibdəndə O var, Ordubatda da O var. Molibden yerləşir, deməli, Naxçıvandadır, Ordubat rayonunda. İşarəsi də budur. Sonra, Parağaçay, Diyaqçay yataqlarıdır. Bunlar da bizim digər yataqlarımızdır. Baxaq. Bentolit gili, deməli,
Gips, travertin, kvars qumları. Bax, qum deyən kimi ağla gəlməlidir Abşeron. Çünki bura qumla zəngindir, əvvəl dənizin altında olduğuna görə. Sonra daş, deməli, bentonit gilidir bu. Bu hardadır? Deməli, Qazaxda daş salahlı. Sonra bu gipsin işarəsidir. Goranboyda ağcəkən gips yatağı. Bu travertindir. Kəlbəcərdədir travertin. Sonra Kəlbəcərdə mineral bulaq, isti su. Sonra deməli deyirik ki, nəyi haqqında? Travertin eyni zamanda Naxçıvanda da var, Şahdağdır yatağıdır. Çovdar, perlit, dolomit, baxaq. Barit ümumiyyətlə barutdan götürülüb, yəni belə yadda saxlayın, barutla yadda saxlayın ki, neft quyularının partladılmasında istifadə olunur. Barit hardadır? Çovdar, Başqışlaq, Gədəbəy, Daşkəsəndə. Bu perlitdir, tikinti materialıdır. Eyni zamanda kimya sənayesində istifadə olunur. Kığda, Kəlbəcərdə Keçəldağ, perlit yatağı. Sonra Ağdağda seolit yatağıdır. Tovuzdadır. Bura Tovuz rayonudur. Tığda, seolit Tovuzda, Ağdağda. Sonra Çıraqdərə, Toğanalı yataqları. Şahbulaq, Əhəngdaşı yatağı, Əqiq yatağı, Eyvazlı. Bunlar kükürdüydü, bunu demədim. Kükürd yataqları, Çıraqdərə, Toğanalı. Sonra burada Əhəngdaşıdır. Əhəngdaşı Bakıdadır, Qumbaşıdadır. Duz Naxçıvanla Abşerondadır. Burada çökmə duzdur, Naxçıvanda daş duzdur. Mərmər yataqları Qubada da var, Çəhrayı mərmər var orada. Sonra Daşkəsəndə, Ağdamda Gülablı, bir də ki Naxçıvanda var mərmər. Bax, yazılıb, duzdan, kükürddən harada istifadə olunur? Kimya sənayesində. Seolitlə perlitdən kənd təsərrüfatı, kimya. Mərmərdən, gipsdən, travertindən tikinti. Bilirik ki, gips nədir? Gipsi alırlar, remontda istifadə edirlər, təmirdə. Mərmər həmçinin evlərin, həyətlərin təmirində. Bentonit gil ümumiyyətlə fasonlanan bir şey daxil, müxtəlif formaya düşür və bu harada istifadə olunur? O da davamlıdır, metal tökmədə istifadə olunur, qəlib kimi. Baritdəki barutdan yadda saxlayırsınız ki, partladılmada istifadə olunur. Qumdan da şüşə istehsalında. Mineral bulaqlar. Bayxır Nasirab Babəkdə, Badamlı Şahbuzdadır. Əsas bax yadda saxlayırıq isti suyla tutqun Kəlbəcər. Laçında Minkənd. Şığlar Şığda, Tuş su Şırlan Şuşada, Qalaltı Şabran, Nabranda Xaçmaz. Sonra Bədo İsmayılıda, isti su Masallıdır. Eyni zamanda Kəlbəcərdə də var. Çuxuryurt Şamaxıda, İlusu Qaxda, Xalxal Oğuz, Bum Qəbələ, Xaltan Cimrixaşı Qubada, Meşəsu Lənkəran, Qotursu Masallı, Donüzütən Masallı, Aşağı Ağkörpə Astara, Şıx Suraxanı, bu Suraxanı rayonu Bakın rayonudur da, onunla yadda saxlaya bilərsiniz. Bu qədər.